sizə adi gəlməsin. Həqiqətən adi gəlməsin. Siz elə bir şəxsin ziyarətindəsiniz ki, ora mələklərin gəl-get yeridir. Mələklər o yerə nazil olar. Mələklər gələrlər o yerdə ibadət eləyərlər. Və o ibadətlərin savabını ehsan eləyərlər zəvvarlara. Və mələklər orada qıldığı namazların savabını hədiyə eləyərlər siz zəvvarlara. Görün, indi sizin dəyəriniz nədir? Görün, hansı bir məqamdasınız ki, ağanın zərihinə, ziyarətinə daxil olan kimi sizin bütün günahlarınız bağışlanır. Ona görə hərəmdən çıxanda çölə diqqətli olun ki, şeytan sizə həmlə eləyəcək. Həm təfəkkürünüzə, həm düşüncənizə, həm əməllərinizə həmlə eləyəcək. Ta Azərbaycana qaydana kimi sizə ayrılmış mükafatı sizin əlinizdən almaq istəyəcək. Ona görə diqqətli olun. Siz Peyğəmbərin gözünün ağı qarası, ciyər parəsi, Həzrəti İmam Hüseyn əleyhissalamın və Əbülfəz ağanın ziyarətinə gəlmişsiniz. Bəlkə də bugün bir dəyərə düşməyəcək. Bəlkə də bizim ömrümüzün axır ziyarətidir. Bilmək olmaz. Bir dəqiqədən sonra nə baş verəcək? Gəlmisən, ağaya öz dərdini danışdın. Ağacan, mənim filan çətinliyim var. Filan əməlim var ki, o günahdan ayrıla bilmirəm. Ağa, mən sənə söz verirəm ki, mən o günahı bir də eləməyəcəm. Sən də mənə Allahdan kömək istə. Ağa ilə bu cür nə danış, ağa ilə bu cür nə rəftar elə ki, ağa sənə nəzər eləsin.